bacalı körpələri heç vaxt böyüməyəcək. Onların arzuları gözlərində gömüldü. Sağ qalanlarsa bəlkə də yaşayacaq. Dəhşətin ruhu onlarda qalanacaq. Axı nə etmişdilər onlar? Doğulmaq mıydı suçları? Eşidildi mi harayları? Ərşə qalxdıqca fəryadları. Qırıldı analar, uşaqlar, hər kəs şahid ola ola. Məsumluq bir daha məhv oldu. Qırıldı analar, uşaqlar, hər kəs şahid ola ola. Və dünya buna bir daha sustu. Məsumluq bir daha məhv oldu. Və dünya buna bir daha sustu. Məsumluq bir daha məhv oldu.